Ucarda iki minik maşına toqquşub, 4 nəfər xəsarət alıb. Hadisə Göyçə Ucar yolunun 19-cu kilometrliyində baş verib. Ucar rayon Məlikballı kənd sakini 31 yaşlı Anar Süleymanov idarə etdiyi minik maşını ilə hərəkətdə olarkən idarə etməni itirərək qarşı tərəfdən gələn Göyçə rayon Ərəb kənd sakini 44 yaşlı Rahim Süleymanovun idarə etdiyi minik maşını ilə toqquşub. Qəza nəticəsində hər iki sürücü və sərnişinləri Göyçə rayon sakinləri 47 yaşlı Nəzakət Hacıyeva, 23 yaşlı Elçin Tanrıverdiyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar dərhal Ucar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Rəşid Rəsul, Asman Səlimov, Səs TV, Ucar.